Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomda həm Novruz xonçası bəzəyində, eyni zamanda miniatür kənd həyatını xatırladan bir səbət hazırlayacağım. Ümid edirəm videom sizlərin də ürəyincə olacaq. Əvvəlcədən hazırladığım bu miniatürləri səbətimə yerləşdirirəm. Yerini dəqiqləşdirəndən sonra yapışdıracağım və ara boşluqlara süni çim yapışdıracağım. Mən ara boşluqlara uyğun çim kəsib yapışdıracağım. İstəsəz birbaşa kardon ölçüsündə çim kəsib, daha sonra miniatürləri yerləşdirdikcə çıxarda bilərsiniz həmin hissələri. Öncəki səbətlərdə həmin formanda göstərmişəm. Böyük çim kəsib, daha sonra miniatür olan hissələri kəsib götürmüşəm. Ön hissəyə odunlar yapışdıracağım və odunların daha möhkəm olması üçün 2 santimetrlik Yəni 2 cm hündürlüyündə bir kardonu dayaq kimi yapışdırıram. Daha sonra odunları düzəcəm. Bu formada sona qədər odunları düzəndən sonra kardon hissəyə süni çim yapışdıracağım ki, daha gözəl görünsün. İstəsəniz krim əvəzinə milli lent də yapışdıra bilərsiniz. Əgər heç biri yoxdursa, sadə atlas lentlə də ön hissəni bəzəyə bilərsiniz. Mən lentin bir hissəsini biraz aşağıya doğru çıxartdım ki, kardonun altına da yapışdırım və künc hissələrdə səliqəli görünsün. Əlavə kiçik dekorlar da yapışdırıram. Uğur böcəklərini çox sevirəm. Ona görə səbətlərimdə çox istifadə edirəm. İndi isə xonçamızda Novruz tonqalını hazırlayacağım. Bunun üçün ortaya bir ədəd, yəni dayaq kimi odun yapışdırıram. Bu odun digərlərindən həm alçaqdır, eyni zamanda biraz böyükdür. Və kiçik odunları ətrafına bu formada yapışdırırıq. İstəsəniz odunların sayını artırıb, tonqalı biraz da böyüdə bilərsiniz. Yaxud da uzun götürüb, tonqalı daha hündür hazırlaya bilərsiniz. Mən keçədən, belə narıncı keçə var, alov formasını əldə eləmək üçün belə kiçik yarpaqlar kəsəcəm. Həm narıncı, həm sarı rəngli fetirdən eyni forma yarpaqlar kəsdim.
Daha sonra isə kisələri hazırlayacağım. Mən kisələri bu dəfə nisbətən kiçik hazırlayacağım və dairəvi kardon üzərində belə kisələrin hazırlanmasını ayrıca videolar altında paylaşmışam ki, hansı formada Novruz xurcunları hazırlaya bilərsiniz. Bu videomda da kısa olarak göstərirəm. Novruz xonçamız tam hazırdır. Videomuzu izlediğiniz için teşekkürler. Sağ olun. Növbəti videolarda görüşene dek kanalımıza abone olmağı ve videolarımıza rəy bildirmeyi unutmayın.